İnşallah sabahlar sen yaxşı olarsın. İnşallah. Mən cavan olmuşam. 22 yaşım var. Cavanlıq mənim. Necə ona dedim? Allah ondan razı olsun. Yani esas odur ki, mən hamının karşısında səhvimi boynuma aldım. Ben ne yapayım ki? Yani ben görek bir ata ki ben onun zamanımı maraklanaydım. Başına olaylar geldi, kişilerdə qalmağa məhkum oldu və efir vasitəsilə hal-hazırda Türkiyədə ərdə olan kızına müraciət elədi. Kız da ki, nə cavab verəcək? Bunu biz sabah öyrənəcək. Qurban, əgər çox təsirliydi sənin çıxışın, inanın. Yox, mən istəyiniz insanım, bir insan yaşadı olduqda. Mən böyük səhv eləmişəm, əlbəttə ki, mən keçən verişdə donub qalmışdım. Yəni, mən indi onun müraciətimi elədim bir evlad kimi. Əlbəttə ki, evladım, ata görə evladım qayğısına qalsın. Mən cavanlıq səhv edim, mən böyük səhv eləmişəm. Mən səhvimi bilirəm, insan yaşadı olduqca həyatda bütün səhvlərini. Ama deyim, çok maraqlı, 10 aylığından atılan, ata üzrə həsrət qalan, bir dəfə də atasından görüşməyən qız, hal-hazırda Türkiyədə ərdə olub xoşbəxt həyatını yaşayan qız, atanı bağışlayacaq mı? Mən belə hesab edirəm, ben belki də bağışlarım, belki də. Görək də, Allah özü köməyin olsun. Allah razı olsun sizdən, təşəkkür edirəm, çox sağ olun. Nasıl kızı kayın verir sana? Yeci mənim uşağım 40 gün atıb qaçacaq. Bəlkə də mövzu evlənmək olmasaydı, ben bunu işe görseydim, mənə maraqlı idi bu evlənim uşağım olmasın. Mövzu nədir? Ailə qururam, mənə bir tay tapır. Ama istəyirəm, bax, mən uşağımı 40 günündə qoy qaça bilərim. Sən ekrana sar, bayağı kız dedi o müğannim, sən ekrana sarılmadın, baba. Evdiz ayağı altında ölüm, mən 100 manat veririm, babamı qoxlayım, gəlim. Bala da Türkiyədə indi, ama bilir ki, səhiyyə bizdən biraz yaxşı təşkil olunub. Bəlkə də aparardılar səni bir həftə qonaq saxlardılar. Kura kimi geydirərdilər, Zeynəbi başımı müalicə edib göndərərdilər. Fərvana xanım ona görə deyir, uşağa göründə çönürsən ki, xatırlanma getdi. Mənlik deyil. İndi bir dəstə resept gətirmişsən ki, resepti istəyir, qardaşım. Gəl deyinə ay ayrı bir kanalı. Gəldi Fərvana xanım. Azərbaycanın 50%-ni yardım edeyim. Biri de bu. Belər 500 manat, 300 manat. Kız sözünü işletme. Da indi deyinəm ya Ayrbi, məni sağal. O kızı ki inkar eləmişsən vaxtında, ekranda üzünə baxmamışsan, bu kızı qadın seçmişsən. Özü yok da. Çünkü burada oturanlar hamının evladı var. Hamının balası var. Əksəriyyət kızın nəvəsi var. Efendim, canımın tikəsi deyə sən ne demiş? Burada demişsən. O mənə ait deyil. Ama bala, kız, senin balandır. O sevimli canındır. Dedi. Senin canının bir parçasıdır bala. Fərvana xanım, Fərvana xanım da aparıcıdır deməlidir də. Seni danıştırmalıdır ki, sen içimi böyle boşaldasan işe. Ertiyatından qanı qanı. Müdürü şorumuzda tamaşasınlar, ayrıbenin misadi tamaşasınları ona kıymet versin. Ne hayat yoldaşı olur, ne kızından haberdar. Hiç onun haberi elbette öyle bir münasebet olabilirdi. Özü de, özü de bak. Özü de kardeşim, sen aile kurmak için çıkmıştın. Hariçte